uğurlu adetlerden biridir. Ancak bununla yanaşı biz unutmamalıyız ki, daim vergi ödeyen ve hiçbir kanun kodunu etmeyen sahipkarla diğer sahipkarlar arasında biz bir rəqabət yaratmalıyız, onları həvəsləndirməliyiz ve çalışmalıyız ki, vergi ödeyen sahipkarlar sözün əsl mənasında bunu sevərək etsinler. Ve bununla yanaşı biz sağlam hayat tərzini Azərbaycanda, Bakıda deyil, bütün regionlarda təbliğ etməliyik və regionlarda yoga mərkəzləri, fitness mərkəzləri, idman qruplarının sayının çox olması üçün çalışmalıyıq. Çox təəssüflər olsun ki, bu sahədə böyük gəlirlər olmadığı üçün sahibkarlar bu sahəyə maraq göstərmirlər və mən xahiş edirəm Mikayıl müəllimdən yoga mərkəzləri, fitness mərkəzləri, idman qrupları açmaq istəyən gənc sahibkarlara vergi güzəştləri tətbiq olunarsa regionlarda inanıram ki, bu problemləri aradan qaldıra bilərik və gənclərimiz belə olduğu təqdir.